hansımız beləyik ki, hər əməlimizdə Allah yadımızda olsun. Allah deyir, biz ona şeytanı qoşarıq. Əgər məndən, məni yada salmaqdan üst çevirsə, məni zikr eləməkdən üst çevirsə, qoşarıq şeytanı ona. O da nədən başlayır birinci? Nəfsdən. Əvvəlcə təklif verməklə başlayır. Sonra insanın məbudu olur. Əfərəəytə mən ittəxəzə ilahəhu həva. Peyğəmbər deyir, gördün, öz nəfsini ilah eləyəni, məbud elədi onu. Ona artıq o onun məbududur. Əvvəl vəsvəsə ilə başlayır, sonra olur onun məbudu. İnsan artıq öz nəfsi istəyinə ibadət eləyir. Öz istəyi ilə Allah istəyi toqquşdu. Təbii olaraq öz istəyinin dalınca gedəcək.